Sabirabadda avtomobil kanalı aşıb. Xəbər Show az xəbər verir ki, hadisə rayonun Rüstəmli kəndində qeydə alınıb. Həmin kəndin sakini 1964-cü il təvəllüdlü Şükürov Mürvət Heybət oğlunun idarə etdiyi Qaz 24 markalı avtomobil idarə etməni itirərək su kanalına aşıb. Nəticədə sürücü hadisə yerində ölüb. Faktla bağlı araşdırma aparılır. Allah rəhmət eləsin.